Ağdaş rayonunda 1983-cü il təvəllüdlü Talih şəxsi münasibətlər zəminində arvadı Nərminə xəsarət yetirib. Hadisə bu ilin fevralın 17-sində rayonun aşağı Zeynəddin kəndində baş verib. Talih yaşadığı evdə həyat yoldaşı Nərmin ilə şəxsi münasibətlər zəminində mübahisə edib. Mübahisə zamanı arvadını döyərək ona xəsarət yetirib. İstintaq orqanı tərəfindən Talihin barəsində Cinayət Məcəlləsinin 128-ci maddəsi ilə ittiham elan edilib. Cinayət işi baxılması üçün Ağdaş rayon məhkəməsinə göndərilib. İş hakim Famil Nəsibovun sədirliyi ilə araşdırılıb. Məhkəmədə təqsirləndirilən şəxs qismində ifadə verən Talih ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, zərər çəkmiş Nərmin onun həyat yoldaşı olub. Qeyd edib ki, onlar təxminən 13 il əvvəl ailə həyatı qurublar, iki övladlar olub. Ailə həyatı qurduqdan sonra əvvəllər aramızda heç bir mübahisə və dava dalaş baş verməyib. Lakin son bir neçə ildir ki, Nərmin ilə aramızda tez-tez mübahisə və söz-söhbətlərimiz baş verib. Buna səbəb Nərminin sözümə baxmaması və mənə cavab qaytarması olub. Təqsirləndirilən şəxs deyib ki, fevralın 17-sində saat təxminən 17:00-da yaşadığı evə gəlib. Həmin vaxt anam Aidə və həyat yoldaşım evdə olublar. Nərmindən heyvanlara su verib verməməsini və tövləni təmizləyib təmizləməməsini soruşdum. Nərmin isə mənə kobud formada, mən heyvanlara baxmayacağım, sən və anan özünüz heyvanlara baxın, deyə cavab verdi. Nərminə sakit olmasını, mənimlə bu tərzdə danışmamasını söylədim. Həmin vaxt Nərmin anama nalayıq ifadə işlətdi. Anama, sənsən oğlun talihi mənə qarşı öyrədən, deyə söylədi. Nərminin anama nalayıq ifadə işlətməsinə görə onunla aramızda mübahisə yarandı. Mübahisə zamanı Nərminə anama nalayıq ifadə işlətməsinə görə irad tutdum. Nərmin həmin vaxt yenə də anama nalayıq ifadə işlətdi. Nərminin anama nalayıq ifadələr işlətməsinə əsəbləşdim. Nərminin saçından tutaraq dartdım. Bir neçə dəfə sillə və yumruqla baş sifət nahiyəsindən vurdum. Sonra Nərmin valideynlərinə zəng edib onu aparmalarını söyləyəcəyini bildirdi. Nərmin evin həyətinə düşdü. Mən də həmin vaxt Nərminin arxası ilə getdim. Ona heç ara getməməsini söylədim, lakin Nərmin nalayıq ifadə işlədərək gedəcəyini söylədi. Yenə də Nərminin nalayıq ifadə işlətməsinə əsəbləşdim. Bir neçə dəfə yumruqla onun çiyin, sifət və bədəninin digər nahiyələrindən vurdum. Cinayət işi üzrə zərər çəkmiş şəxs qismində ifadə verən Nərminin sözlərinə görə son bir neçə ildir Talih ilə aralarında tez-tez mübahisə və söz-söhbətlər baş verib. Buna səbəb Talihin spirtli içki alüdəçisi olması və qazandığı pulları ailəsinə deyil, spirtli içkiyə xərcləməsi olub. Fevralın 17-sində saat təxminən 17:00-da yaşadığım evdə olduğum zaman Talih evə gəldi. Həmin vaxt Talih sərxoş idi. Talih həmin vaxt məndən nə üçün tövləni kürmədiyimi soruşdu. Hər gün tövləni kürüdüyümü, işimin çox olduğunu və tövləni təmizləməyi çatdıra bilmədiyimi söylədim. Birazdan tövləni təmizləyəcəyimi dedim, lakin Talih sözlərimə əhəmiyyət vermədi. Nalayıq ifadələr işlədərək nə üçün tövləni vaxtında təmizləmədiyimi soruşdu. Buna görə də Talih ilə aramızda mübahisə baş verdi. Mübahisə zamanı yaxınlıqda olan qaynanam bizə sakit olmağımızı söylədi. Mən də qaynanama işlərimizə qarışmamasını söylədim. Talihin isə həmin vaxt mənə, sən nə üçün anama cavab qaytarırsan deyərək saçımdan tutaraq dartdı. 3-4 dəfə yumruqla baş nahiyəmdən vurdu. Sonra Talih məni yerə yıxdı, boğaz nahiyəmdən sıxdı və yenə də 3-4 dəfə yumruqla sifət çiyin nahiyəmdən vurdu. Həmin vaxt qaynanam bizi aralaşdırdı. Sonra ayağa qalxdım və Talihə valideynlərimə zəng etdim. Məni aparmalarını söyləyəcəyimi bildirdim. Evin həyətinə düşdüm. Həyətdə olan zaman Talih yanıma gəldi. Nalayıq ifadələr işlədərək heç bir yerə getməyə qoymayacağını söylədi. Sonra Talih saçımdan tutaraq dartdı, məni yerə yıxdı. Bundan sonra Talih bir neçə dəfə yumruqla sifət, çiyin, qarın və bədənimin digər nahiyələrindən vurdu. Sonra Talih çıxıb getdi. Mən isə anama zəng edərək ərim tərəfindən döyülməyim barədə məlumat verdim. Hakim hökm çıxaran zaman təqsirləndirilən şəxsin zərər çəkmişlə barışmasını nəzərə alıb. Onun barəsində olan cinayət təqibinə xitam verilib.